Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İşğaldan azad edilmiş Şuşa rayonunun Qaybalı kəndi ərazisində aprelin 27-də mina hadisəsi baş verib. Redaktor az xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyinin Anama Mətbuat Xidmətləri birgə məlumat yayıb. Məlumata görə, agentliyin əməkdaşı 1981-ci il təvəllüdlü Quliyev Elçin Aydın oğlu xidməti vəzifəsini yerinə yetirərkən piyada əleyhinə mina partlayışı nəticəsində xəsarət alıb. Xəsarət alan əməkdaşa sağ ayağın amputasiyası diaqnozu qoyularaq, agentliyin paramediki tərəfindən yerində ilkin tibbi yardım göstərilib və rayon xəstəxanasına təxliyə olunub. Hazırda vəziyyəti stabildir. Faktla bağlı Şuşa rayon prokurorluğunda araşdırma aparılır.